özünü, ömrünü cemaatın bəhbəhləriyle keçirtmə. Cemaatın tərifi ki, necə eləyim cemaat məni tərifləsin? Cemaat tərifləsə nə olacaq ki? Uzaq başı deyəcəklər ki, səndən bir dənədir. Səndən heç yoxdur. Dəyər buna görə bütün ömrünü buna sərf eləyəsən? Dəyməz, valla dəyməz. Ömür bitəcək, nə o əhsənlər qalacaq, nə o təriflər qalacaq, nə o tərifləyənlər qalacaq. Heç nə qal, heç kəs qalmayacaq. Bir sən qalacaqsan, sənin yaşatdığın dəyərlər qalacaq, bir də Allah. Din demir ki, bəli sən zahirdə, cəmiyyət içində, hər necə tanınmısansa, mən səni o cürdə qəbul edəcəm. Din deyir, əməllərin mən hətta görünüşünə belə baxmayacağım. Şəkli, görünüşü, həmin əmələ insanların bəhbəhləri, tərifləri, əhsənləri, bu şeyləri din deyir, mən bunlara baxmayacağım. Əgər sənin cəmiyyət içində bu şeylər aldadıbsa, mənim üçün maraqlı deyil. Mənə maraqlıdır ki, sən içində bu əməli nə qədər yaşatmışsan eləyəndə. Özünü bu əhsənlərə fəda eləmə.